Salam dəyərli dostlar, dəyərli izləyicilər. Bu gün sizə Masazır qəsəbəsində 6 nömrəli məktəbə yaxın 2 sot torpaq sahəsində belə bir gözəl həyət evi, 2 mərtəbəli həyət evini çəkib təqdim edirəm. Dəyərli izləyicilər, belə evlər, belə həyət yanı sahə ilə hər gün satışda olmur. Mən sizdən xahiş edirəm ki, videoya sona qədər baxın. Evin otaqları ilə, həyəti ilə, padvalı ilə mən sizə ətraflı tanış edəcəm. Yerləşdiyi yer əla bir yerdədir. Həyətinə bir neçə avtomobil daxil etmək mümkündür. Görürsünüz, burada da oturub durmağa yeri var. Qazı, suyu, işığı, kanalizasiyası, bütün kommunal xidmətləri qaydasındadır. Hamısı sayğacına qədər qoyulub. Sənəd kupça, çıxarış, paket kupçalı, dəyərli izləyicilər. Belə bir gözəl evimiz təcili satılır, dəyərindən qat-qat aşağı. Belə evlər hal-hazırda əmlak satış bazarında 120 mindir. Amma bu ev 103 minə satılır. 103 minə təklif olunur. Hündür zirzəmi, dəyərli izləyicilər. Birbaşa bax oradan kubiklərin sayından metrajını çıxarda bilirsiniz neçə metrdir. Tam qoşa daş, hündür zirzəmi. 3 mərtəbə sayılır bu, amma yaşayış üçün 2 mərtəbəsi tam əlverişli, dəyərli izləyicilər. İndi evin içi ilə otaqları da mən sizi yaxından tanış edəcəm. Belə bir giriş hissəsi var. Otaqlar koridor vasitəsilə bölünür. Girən kimi sol tərəfdə yerləşir evimizin qonaq otaq hissəsi. Baxın, belə bir qonaq otağımız var, dəyərli dostlar. Belə bir səliqəli qonaq otağımız var. Yuxarıda fiqurlar işlənib. Deməli, burada geniş mətbəx hissəmiz var. Mətbəxi çox genişdir, dəyərli dostlar. Baxın, yavaş-yavaş göstərirəm, siz baxasınız. Cəmi 103 min manata bu evimiz satışdadır. Belə evlər satışda çox qalmır, dəyərli dostlar. Bura birinci mərtəbədə olan sanuzeldir. Belə bir genişlik var burada. Pləkanın altında artıq əşyaları yığmağa boş şkaf kimi yığılıb hazırlanıb. Qalxaq evin ikinci mərtəbəsi ilə, otaqları ilə sizi yaxından tanış edeyim və qeyd edim ki, evdə mərtəbə arası monolit betondur, hündür evdir, quru yerdə yerləşir, ərazi olaraq quru ərazidir. 2 mərtəbəli 4 otaqlı evdir. Burada ikinci mərtəbədə olan sanitar qovşaq hissəsidir. Səsim də tutuldu. Deməli, burada bizim 3 yataq otağımız var. Bir otaq burada yerləşir. Belə bir geniş otaq, eyvana çıxışı var. Bir geniş otaq burada yerləşir. Bunun da eyvana çıxışı var. Və bir otağımız da burada yerləşir. Dəyərli dostlar, dəyərli izləyicilər, real ev axtaran müştərilər tələssinlər. Belə evlər satışda çox qalmayacaq. 103 min manata məktəbə yaxın, baxın, məktəbi göstərim sizə. Bax, buradan baxırsan məktəb görsənir. Da bundan artıq nə olsun? Bundan ucuz, bundan sərfəli siz nə axtarırsınız, mən bilmirəm. Durun, gəlin bu evlə inşallah yerində maraqlanaq, qiymətini də danışaq. Real müştəriyə endirim də olacaq inşallah. Kanala abunə olmağı, videolarımızı izləməyi, bəyənməyi unutmayın.